Hoş geldiniz. Bugün 14 dakikaydı. Her bir anime parkına gelmişik. Sefer'den bence bugünüydü açılış şeyle ilk gündü. Bəzi torpaqlarımız işğaldan azad olunub. Gözümüz aydın olsun. Hörmətli tamaşaçılar, hazırda aldığımız bir məlumatı da diqqətinizə çatdıraq. Füzulinin 4 kəndi və Cəbrayilin isə 2 kəndi işğaldan azad edilib. Gözümüz aydın olsun. Bir neçə yaşayış məntəqəsini işğaldan azad edibdir. Bu münasibətlə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. İşğaldan azad edilmiş yaşayış məntəqələrinin adlarını sizin diqqətinizə çatdırmaq istərdim. Hadrut qəsəbəsi, Çaylı kəndi, Yuxarı Güzlək kəndi, Görəzilli kəndi, Qışlaq kəndi, Qaracalı kəndi, Əfəndilər kəndi, Süleymanlı kəndi, Sur kəndi. Füzuli şəhəri. Füzuli şəhəri işğalçılardan azad edilib, Füzuli bizimdir, Qarabağ Azərbaycandır. Prezident, Cənab Ali Başkomandan, Əmrinizə uyğun olaraq mərcə edirəm ki, müdafiənin körpüsü və ərazisi işğaldan azad edilmişdir. Hal-hazırda Azərbaycan bayrağı burada dalğalanmaqdadır. Yaşasın Azərbaycan! Yaşasın Ali Başkomandan! Qarabağ Azərbaycandır! Azərbaycan bayrağını qaldırdı. Dövlətimizin başçısının bayrağımızı tarixi xürafənin körpüsündə qaldırmasını Azərbaycan xalqı qürur və təxarət hissiyilə izləyir. Bundan sonra Vəng kəndi Çınarlı kəndi adlandırılsın. Adı mübarək olsun. Zəngilan rayonu. Şanlı Azərbaycan ordusu Zəngilan rayon ərazisində də daxil edilib, giribdir. Və yaşayış məntəqələrinin azad edilməsi təmin edilibdir. Qubadlı şəhəri. Şuşanın alınma gününü çox nəticə hatırlayıram. Şuşa şəhəri işğaldan azad edildi. Nə oldu Paşinyan? Yol çəkirdin Cəbrayıla. Rəqs eləyirdi. Nə oldu bə status? Cəhənnəmə getdi status. Göra getdi status. Görba gör oldu status. Yoxdur status və olmayacaq. Nə qədər ki, mən prezidentəm, olmayacaq. Bura
Erzak ambarı. Yemekhana. Bunlar bence bal mumu heykellerdi. Bu televizyon nedir? Burada monitör koşulmuşlar. Sözlük tarzına ve izleyilmişler. Bu ne üçündü? Her kimse geldi ses duyuyor. Yine de neden baba torbağımıza kaydı. Ve bugün burada şükürler dinleyen dualarımı işitip, ucu cümene verip. Gezdiği eğer boş vaxtınız olsa bence mütləq gəlməlisiniz bura.